Bakıda saxlanılan erməni separatçıların istintaqı beynəlxalq konvensiyalara riayət olunmaqla davam edir. Baş prokuror Kamran Əliyev belə deyib, o həmçinin yanvarın 9-unda perinatal mərkəzdə 4 körpənin ölümü və bir neçə nəfərin tüstüdən zəhərlənməsi ilə bağlı nəticələnən yanğın hadisəsini və 5 gün öncə Binəqədədəki mebel sexində qeydə alınan güclü partlayışın istintaqı ilə bağlı da açıqlama verib. Bakıda həbsdə olan Qarabağ separatçılarının istintaqı beynəlxalq konvensiyalara riayət olunmaqla davam edir. Onlara yekun ittiham elan ediləndən sonra işləri məhkəməyə göndəriləcək. Ermənistanın bir belə deyək də qolu olan bir qüvvə kimi orada fəaliyyət göstərmişlər, separatçılıqla məşğul olmuşlar və digər qanunsuz hərəkətlər törətmişlər çox sayılı. Bütün bunlarla bağlı hər tərəfli geniş istintaq tədbirləri həyata keçirilir. Çünki orada görüləsə hal-hazırda işlər çoxdur. Azərbaycan Respublikasının qoşulmuş olduğu beynəlxalq konvensiyaların tələblərinə və milli qanunvericiliyin, cinayət prosesi qanunvericiliyin tələblərinə uyğun olaraq bütün istintaq hərəkətləri aparılır və təqsirsizlik prezumpsiyası prinsiplərinə riayət edilməklə. Baş prokuror bu ilin ilk ayında 6 gün fasilə ilə qeydə alınan və ümumilikdə 14 nəfərin həyatına son qoyan hadisələrin istintaq gedişindən də danışdı. Binəqədə bildiyiniz kimi dünyasını itirmişlər, yaralılar var. Ölənlərin bütün ailəsinə dərin hüznlə başsağlığı veririk. Qaldı cinayətin səbəbləri. Hal-hazırda bütün ekspertizalar təyin edilmişdir. Bir neçə versiya var. Həmin deməli baş vermiş partlayış və yanğınla bağlı onlar araşdırılır. Son nəticələr olan kimi artıq təqsirli şəxslərin də müəyyən edilib məsuliyyətə cəlb edilməsi təmin ediləcəkdir. Kamran Əliyev həmçinin əlavə etdi ki, perinatal mərkəzdə qeydə alınan hadisə ilə bağlı təqsirləndirilənlər olsa da istintaq tədbirləri hələ yekunlaşmayıb.